Mərhəb arkadaşlar, bugün sizlər için Neslihan Atagül və Burak Özçivit'dən romantik karələr hazırladık. Burak Özçivit, Qara Sevda, Ruluş Osman və Çalı Quşu dizisində rol almış və hər kəs tərəfindən bəyənilmişlər. Biz də sizlər için onların güzel paylaşımlarını hazırladık. Bu videoların devamlı gəlməsini istiyorsunuzsa kanalımıza abone olup yorum yazmayı unutmayın. Bizdən bu kadar.